Rusiyanın bəzi bölgələrində qış gözlənilmədən geri qayıdıb. Sverdlovsk vilayətinə yağan qar səbəbindən 24 yaşayış məntəqəsində 79 min insan işıqsız qalıb. Bəzi yaşayış məntəqələrində isə su və istilik təchizatı dayandırılıb. Məlumata görə, son bir sutka ərzində regiona aylıq normadan artıq qar yağıb. Qarın hündürlüyü 7 mm-dən 32 mm-ə çatıb. Yekaterinburqda isə fövqəladə vəziyyət elan olunub.